Davam edirik ki, Ukraynanın Rusiyaya hücumuna Avropadan reaksiya gecikməyib. Qərbin əsas dayaq nöqtəsi sayılan Avropa İttifaqın Ukraynanın Kursk vilayətinə hücumunu özünü müdafiə adlandırıb. Maraqlıdır ki, bir neçə il öncə eyni məqsədlə öz torpaqlarında əməliyyat aparan Azərbaycan tamamilə əks reaksiya ilə üzləşmişdi. Əksinə, beynəlxalq ədaləti bərpa edərkən ölkəmiz ardıcıl sanksiya hədələri, o cümlədən ittihamlarla qarşıya qalmışdım. İndi baş verənlərdən aydın olur ki, Qərb bir daha öz ikili standartlarını nümayiş etdirir. Ukrayna özünü müdafiə hüququna malikdir və Rusiya ərazisinə zərbələr indirə bilər. Bu sözləri Avropa Komissiyasının xarici siyasət üzrə nümayəndəsi Peter Stano Rusiyanın Kursk vilayətində baş verənləri şərh edərkən deyib. Rəsmi beynəlxalq hüququnda Ukraynanın bu strategiyasını təmin etdiyini vurğulayıb. Müharibənin ilk günlərindən Zelenski hökumətinin arxasında duran Qərb dairələrinin bu cür bəyanatları təəccüblü deyil. Burada sual yaradan əsas məqam ittifaqın dövlətlərə qarşı olan müxtəlif mövqelər sərgiləməsidir. Elə Azərbaycana qarşı münasibəti misal gətirmək olar. 2020-ci ildə Bakı işğal altındakı ərazilərini azad edəndə, eləcə də sərhədlərindəki provokasiyalara cavab verəndə Avropa İttifaqının bütün struktur və rəsmiləri qərəzli mövqe nümayiş etdirib. Ukraynaya və onun ərazi bütövlüyünə göstərdiyi diqqətin yarısını Qərb ölkələri Azərbaycana göstərmədilər. İstər torpaqlarımızın işğal olması zamanı bu həqiqətləri açıq şəkildə dilə gətirmirdilər. İstər torpaqlarımızı özümüz azad edərkən biz bu dəstəyi görmədik. Amma indi Ukraynaya bir mənalı dəstəyin, ərazi bütövlüyünə və digər məsələlərə dəstəyin şahidi olur. Təbii ki, Ukrayna bu müharibədə haqlı tərəfdir. Amma biz də haqlı tərəf idik, təəssüf ki, biz bunların şahidi ola bilmədik. Ekspertlərin qeyd etdiyi kimi, inkarı olmayan digər məqam Azərbaycan torpaqlarında tarixi ədalətin bərpa olunmasından sonra da siyasi təzyiqlərin davamının gəlməsidir. İttifaqın Cənubi Qafqaz üzrə sabiq nümayəndəsi Toivo Kların ardıcıl qərəzli bəyanatları da buna nümunədir. Avropalı rəsmi işğaldan azad olunan ərazilərdə erməni vandallarının törətdiyi vəhşilikləri və hazırda həyata keçirilən tikinti quruculuq işləri ilə yaxından tanış olsa da, son günlərdə Qarabağdan könüllü olaraq gedən ermənilər məsələsini gündəmə gətirməyə çalışıb. Qurumun xarici siyasət üzrə ali nümayəndəsi Josep Borrellin Ermənistan xeyrinə açıqlamaları, habelə İrəvana hərbi və maddi yardımların çatdırılmasında yaxından iştirakı pərdə arxasında gedən prosesləri gün üzünə çıxaran məqamlardan sayıb. Sözsüz ki, ittifaqın qurumlarının və ayrı-ayrı nümayəndələrinin öz maraqları uğruna yürütdükləri siyasət regionu sülhə aparmır. Bu cür ikili standartlar isə qitənin sütunu sayılan Avropa İttifaqının etibar və reputasiyasına mənfi təsir göstərir.